Hər vaxtınız xeyir olsun, hörmətli izləyicilər. Biləcəridə demək 92 170 marşrutlarına yaxın ərazidə yoldan marşrutdan 50-60 metr məsafədə iki ailə üçün uyğun demək 4 otaq yuxarıda, 2 otaq aşağıda olmaqla bir həyət evi satışa çıxıb. Hörmətli izləyicilər, Allah ev olmayanlara gözəl evlər qismət eləsin. Sona qədər izləyin ki, ev haqqında sizə məlumatlarımı verim. Evin qiymətini videonun son dəqiqələrində sizə təqdim eləyəcəm. Hörmətli izləyicilər, nəzərinizə çatdırıram, gördüyünüz kimi bu evin xarici görünüşüdür. Ev 2,5 sotun içində inşa olunub. Ev 11,50-nin 12 olan bir evdir. Yəni kvadratı da böyükdür, ölçüsü böyükdür. Evin demək olar yan tərəfində keçmək də belə mümkündür. Bax belə yan tərəflər də açıqdır. Yola yenə qeyd edirəm, yaxın yerdə yerləşir. Marşruta, bağçaya, məktəbə, marketlərə çox yaxın yerdə yerləşir. Gördüyünüz kimi, hörmətli izləyicilər, bax, ara mərtəbəsi monolitdir, beton monolitdir. Hələ-mələn belə evlərdə, yəni belə iki ailə üçün olan evlərdə çoxunda monolit olmur. Yəni bu ev həqiqətən monolitli evdir. Giriş hissəsi gördüyünüz kimi dəhlizi 1,70, 1,80-dir. Döşəməsi istipoldur. Demək, sağ tərəfdə böyük bir dənə haradasa bir 40-50 kvadratlıq böyük bir 40 kvadratlıq rahat bir qonaq düzaldı belə. Gördüyünüz kimi, hörmətli izləyicilər, baxın bir genişliyinə söz ola bilməz. Ev həqiqətən çox böyük evdir. Rahat bir 40 kvadrat var. Bəlkə də çoxdur. 10 metrin bir 5-in bəlkə də 10 metr. 40-dan çox olar. Yəni mən bunu nəzərinizə çatdırım. Böyük bir məclis eləmək üçün ən əlverişli bir evdir, bu otaqdır. Burada böyük bir məclis eləyərsən, yəni yola vermək olar. Gördüyünüz kimi, bax bu qapıda elə həmin iki dənə qapısı var bir dənə zalın. İstəyirsiniz gələcəyə buranı ayırın, aranı da ayırmaq olar, mümkündür, bölmək mümkündür. Demək, burada bir dənə haradasa 4-ün 4-ə bir yataq otağıdır aşağıda. Yuxarıda da 4 dənə otaqdır. Burada sanuzel hissəsidir. Hal-hazırda təmir işlər gedir. Düzdür, kabel metallar vurulub. İndi qalanda işlər gedir. Hal-hazırda evdə tamamlanma işləri gedir. Bunu nəzərinizə çatdırım, hörmətli izləyicilər. Demək, bu iki ailə üçün tam uyğundur. Aşağıda bir dənə mətbəxdir. Gördüyünüz kimi, evdə quru ərazidə yerləşir. Yəni, nəmişlik olmayan ərazidir. Mətbəxi də haradasa böyükdür. 4-ün 5-ə, 20 kvadratlı bir yataq mətbəxdir. Qalxaq indi yuxarı. Qiyməti də sonda deyəcəm ki, yəni ev haqqında məlumatınız olsun, bütün ətraflı məlumatı verirəm. Sonra ətraflı bu evin görsün bu hissəsi də açıqdır, keçmək mümkündür. Qalxırıq buradan yuxarı. Qalxan kimi burada bir 1,70, 1,80 eni, yəni dəhlizə. Ara mərtəbəsi monolit, yəni bunu nəzərinizə çatdırım. Sağ tərəfdə böyük bir mətbəx, 4-ün 5-ə haradasa geniş mətbəxdir, 20 kvadratlıq bir mətbəxdir. Burada haradasa təxminən 3,50-nin bir 5 metrə bir yataq otağıdır, uşaq otağı deyək buna. 4-ün 7 metrəyə, bəlkə də 8 metr olar, təxmini ölçü deyirəm, fərq eləməz, az fərq eləyər. Gördüyünüz kimi, böyük bir qonaq otağıdır, rahat bir 7 metrdən çoxdur, hələ 8-ə yaxındır. Burada da bir haradasa 4-ün 5,50-yə zada 5, yəni 20 kvadrat böyük bir yataq otağıdır burada, gördüyünüz kimi. Yola yenə deyirəm, 50-60 metr məsafədə yerləşir, hörmətli izləyicilər. Sonda burada bir yataq otağıdır. Bu da haradasa 14-15 kvadrat olar. Hörmətli izləyicilər, kimlərsə evini satmaq istəyirsə 055 389 38 08 nömrəsinə əlaqə saxlasın, evlərin satılmağına köməklik göstərə bilərik. Bu da ikinci mərtəbənin sanuzel hissəsidir. Gördüyünüz kimi bu hissəsi də yəni hal-hazırda evin içində işlər gedir, tamamlanmaq üzrədir. Gəlib yerində də baxsınız, yəni burada elə bir iş qalmayıb, bir həftəlik zad 3-5 günlük iş qalıb. Hörmətli izləyicilər, YouTube'da, Instagram'da, TikTok'da Seçi Alayanlar səhifəsinə daxil olursunuz. Orada istədiyiniz qiymətli evləri izləyə bilərsiniz. Evlər hamısı kodlaşdırılıb. Kodları götürmək yaddan çıxmasın, hörmətli izləyicilər. Sənədi, bələdiyyə sənədidir, bunu da nəzərinizə çatdırım. Demək, evin qiyməti 180 min start qiyməti 2 aylıq üçün uyğun olan evdir. Ara mərtəbəsi monolitdir, otaqları genişdir. 2,5 sotun içində inşa olunub. Otaqlarına, yəni genişdən söz ola bilməz. Yeri də qəşəng yerdə yerləşir. 180 min start qiymətdir. Real alıcı olsa endirim olmağına birbaşa sahibi ilə görüşəcəksiniz. Son sözdə hörmətli izləyicilər ev sahibi deyəcək. Sona qədər izlədiyi üçün də təşəkkür edirik. Allah ev olmayanlara gözəl evlər qismət eləsin. Allah alana da xeyir versin, Allah satana da. Amin.